Ağdamda işğaldan azad olunan ərazilərə keçməyə cəhd edən şəxslər saxlanıb. Daxili İşlər Nazirliyinin mətbuat xidmətinin Bərdə regional qrupundan verilən məlumata görə ötən gün Ağdam rayon polis şöbəsinin əməkdaşları tərəfindən həyata keçirilən növbəti tədbirlər zamanı rayonun Çəmənli kənd ərazisindən işğaldan azad edilən ərazilərə keçmək istəyən 9 nəfər saxlanıb. Onlar polis şöbəsinə aparılıb və barələrində qanuna müvafiq tədbirlər görülüb.